Türkiyə-Ermənistan münasibətlərində son baş verənlər Azərbaycanda haqlı narahatlıq doğurur. 32 il bağlı qalan sərhədin açılması rəsmi olaraq dırnaqarası humanitar yardım məqsədi ilə izah edilsə də, bu addımın arxasında uzun müddətdir planlaşdırılan və gizli şəkildə yürüdülən proseslərin olduğu gün kimi aydındır. Azərbaycan bu qərarın qəbul edilməsi prosesindən kənarda saxlanılıb. Müzakirələr bağlı qapılar arxasında aparılıb. Halbuki bu məsələ təkcə Türkiyə və Ermənistanı deyil, həm də Azərbaycanın fundamental maraqlarını birbaşa əhatə edir. İndiyə qədər bu siyasəti irəli aparan qlobal imperialist dairələr, erməni lobbisi və Avropa İttifaqının təşəbbüsləri məlum idi. Amerika Birləşmiş Ştatlarındakı siyasi dəyişikliklərə baxmayaraq, Türkiyədə bu planı həyata keçirmək istəyən qüvvələrin geri çəkilməməsi bizə suallar doğurur. Son dövrlərdə baş verən hadisələr, Erdoğan-Paşinyan görüşləri, Türkiyəli jurnalistlərin Ermənistana səfəri, sərhəd bölgəsinə marağın artması bu prosesin əslində uzun müddətdir planlaşdırıldığını göstərir. Türkiyədə bəzi dairələr bu yanlışın fərqinə varmır və ya qəsdən görməzdən gəlir. Halbuki bu addım təkcə Azərbaycanın deyil, bütövlükdə Türk dünyasının maraqlarına qarşı yönəlib. Azərbaycan torpaqları 10 illiklər boyu işğal altında qalıb, minlərlə insan həyatını itirib, şəhərlər viran qoyulub, tarixi mədəni abidələrimiz təhqir olunub. Və Ermənistanın konstitusiyasında hələ də qonşu dövlətlərə ərazi iddiaları açıq şəkildə mövcuddur. Gerbində Ağrı dağına yer verilib. Belə olan halda Türkiyə hansı əsasla sərhəd açmaq qərarına gəlir? Azərbaycan açıq şəkildə bəyan edib ki, Zəngəzur dəhlizə təmin olunmadan Türkiyə-Ermənistan sərhədinin açılması qəbul edilməzdi. Türkiyə də bu vədi vermişdi, ancaq bugün verilən sözlərin havada qaldığı görünür. Azərbaycan-Türkiyə münasibətlərinin təməl prinsiplərinə zidd olan bu addım eyni zamanda Türk dünyasının birliyi ideyasına da ciddi zərbə vurur. Bu qərarın arxasında duran qüvvələr Türkiyənin strateji maraqlarını göz ardı edərək Ermənistanı regionda möhkəmləndirmək üçün çalışırlar. Ankaranın imperialist dairələrinin və erməni lobbisinin təsiri ilə hərəkət etməsi Azərbaycanın milli mənafələrinə qarşı açıq təxribatdır. Bu addım nəinki bugünkü siyasi vəziyyət, həm də Türk dünyasının gələcək perspektivlərinə ciddi təhdid yaradır.